Əziz dostlar, dəyərli izləyicilər, hörmətli seçicilərim, hamınızı xoş gördük. Seçki təbliğat təşviqat kampaniyamız uğurla davam etməkdədir və bugün istədim ki, sizlərə hesabat xarakterli bir video müraciət ünvanlayım. Artıq 15 gündür ki, 113 saylı Qaxşəki seçki dairəsinin ərazisində öz seçicilərimizlə görüşürük, onların qayğılarını dinləyirik və deputat olacağımız təqdirdə atacağımız addımları, görəcəyimiz işləri birlikdə müzakirə edirik. İnsanlarımız çox fəaldırlar. Görüşlərimiz zamanı açıq şəkildə öz fikirlərini ifadə edirlər, qayğılarını dilə gətirirlər və bizlərdən də real iş gözlədiklərini deyirlər. Avqustun 9-undan başlayaraq Qax rayonunda görüşlər keçirdik və bu gün də Şəki rayonu kəndlərində öz seçicilərimizlə görüşürük. Özüm Qaxdan olsam da, Qax və Şəki arasında heç bir fərq qoymuram. Bir-birinə yaxın olan iç-içə rayonlardır və bizim uşaqlığımız elə bu rayonlarda keçib. 1 sentyabrda keçiriləcək Milli Məclisə növbədən kənar seçkilərdə qələbə qazanacağımız təqdirdə də həm Qaxın, həm də Şəkinin deputatı kimi Milli Məclisdə təmsil olunacaq və seçkilərimizin sözünü parlamentdə qaldıracaq. İnsanlarımız da bunu istəyir bizdən zaten. Hər dəfə görüşlərdə mənə deyirlər ki, sənə inanıb səs verəcəyik, sən də növbəti 5 ildə bizim səsimiz olmalısan. Bizi düşündürən məsələləri Milli Məclisdə, parlamentdə qaldırmalısan. Seçki vaxtı gəlib, yalandan söz verib, sonradan çıxıb getməməlisən. İndi gəldiyin kimi deputat olanda da gəlməlisən, Əhməd. Bizim yanımızda olmalısan, Əhməd. Belə olmağa söz verirsənsə, sənə səs veririk. Mən də söz verdim ki, bir deputat kimi hər zaman seçicilərimin yanında olacam, sizin səsiniz olacam. Milli Məclisdə hər dəfə çıxış edərkən əlimi vicdanıma qoyub ilk növbədə siz seçicilərimi düşündürən məsələlərdən danışacağım və bugün də bir daha buradan sizi əmin etmək istəyirəm ki, əziz seçicilərim, əziz Qax və Şəki sakinləri, bugünə qədər sizinlə keçirdiyim bütün görüşlərdə səslənən fikirləri özümdə qeyd eləmişəm. Hansı kənddə nə kimi qayğılar var? İlk növbədə hansı məsələlərin həllinə nail olmaq lazımdır? Milli Məclisdə, parlamentdə edəcəyim çıxışlar nədən ibarət olacaq deyə öz gündəliyimdə ayrıca qeydlər aparmışam. Və bugünkü video müraciətim də bir sübut olsun, bir tarixi fakt olsun ortada ki, sizin məsələlərinizi Milli Məclisdə qaldıracağıma və daima sizin yanınızda olacağıma söz verirəm bugün. Bugünə qədər sizə verilən vədlərin hansı yerinə yetirilib və ya yetirilməyib, onu siz hamıdan yaxşı bilirsiniz. Görüşlərdə də mənə bu barədə danışırsınız. Amma istəyirəm biləsiniz ki, 1 sentyabrda yenilik etmək üçün bir tarixi şans yaranıb. Yeni həyata başlamaq üçün, yeni şərtlərdə yaşamaq üçün yeni deputatınızı məhz sizlər seçməlisiniz. Sizə yaxın olan, sizi ziyarət edən, sizin yanınızda olan bir insana səs verin ki, həyatınızda hər şey yenidən başlasın. Deputatınız da yeni bir insan olsun. Dəyərli seçicilərim, hörmətli Qax və Şəki sakinləri, hamınızı 1 sentyabrda seçki məntəqələrinə gedib səs verməyə çağırıram. Məni meydanda tək qoymayacağınıza inanıram. Sizə inanıram. Allah bizlərə biraz da səbir, biraz da cəsarət, mübarizə ruhu versin. Allah bizləri və sizləri qələbə ilə mükafatlandırsın. Allah sizləri qorusun. Allah millətimizi, Allah dövlətimizi və onun başçısını qorusun.